insanları öz övladıyla sınağa çekilen dərdi verməsin. Dünənin bugünə ümidləriyle analar, atalar əzab görməsin. Kimsəsiz qalan o ata, analar, bir də ki nankörlük edən övladlar. Fərqi yox. Ya qızın, ya da oğulun çarəsiz əlindən qan ağlayanlar. Bir övlad böyütdün arxan, dayağın. Bugünün, sabahın, ümid çırağın. İlahi balalar nankör olanda çekilir həyatdan əlin, ayağın. Bir toxum səpərsən qara torpağa, fəsillər dəyişər, barın görərsən. Bir övlad böyüdüb çatdırıb başa, bəhrəsini görmədən tərk edilərsən. Qocalar evində özgə ocaqda, qocalıq günah tək ayaqlar atda. Bir ana ağlayır ağ saçlarıyla, küsmüş öz bəxtinə, öz həyatına. Qocalar evinin soyuq divarı sıxar həm atanı, həm də ananı. Pəncərə önündə həsrətlə baxar, gözləri axtarar nankör övladı. Ağ saçın teline heç yaraşmayır. Ne tez qocalmısan qayğı keşana. Övladın ne üçün yada salmayır, neydi günahın? Neydi günahın? Bir danışsana. Günahın geceler yuxusuz qalmaqdı. Geceler balana layla çalmaqdı. Öz şirin südünle övlad bəslədin. Günahın balana qucaq açmaqdı. Allah bağışlamaz belə günahı. Atanı, ananı gözdağı eylər. Sen ata, anana ettiğin dağı sabah da övladın sənin üçün eylər. Ektiğin ağacın bahrın görərsən, ettiğin əməllə əzab çəkərsən. Bugün terk ettiğin atan, anan tək. Sen de ata olanda terk edilərsən. Unutma ki sen de ata olarsan. Övladı ciğerin, canın sanarsan. Kocalı belden düşen zamanda bir kapı önünde dayanacaksan. Unutma. Bugün de ne ekmişsen sen, atalar demiş. Onu da biçersen. Atana, anana ne etmişsen sen, əvəzin Allah'tan bəla görərsən. Əvəzin Allah'tan bəla görərsən. Bəla görərsən.